İnşallah ben babam, inşallah. Buyur, geçiyorlar. Sizin tebrik, ümmetler üzülür, tebrikliyim. Uğurla nasip olsun. İnşallah toplu bol galebeler kazansınlar. Melinlerin başını uzayla bilir. Teşekkür ederim. Melin, neçə yaşınlar? 8. Neçə ildir bana məşğulsun? Bilmirsən. Nə öyrəndirsən? Çoxlu şeylər. Bak, körpə bağlarımız, kız uşaqlarımız idmar ruhunda yetişir. Bu bizim fəxrimizdir, gələcəyimizdir. Mənim balam, Mələk bala, keçirin. Çox sağ ol. Bugünkü tədbirin ərsəyə gəlməsində təşkilatçılığı hər bir işini Aygün xanım öz öhdəsinə götürüb. Təşəkkür edirəm Aygün xanım. Beləcə sən ürək sözlərini de. Hoş gəlmişsiniz hamınız. Əziyyət çəkib gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Siz də əziyyət çəkdiniz bugündən bağlı. Çox sağ olun. Ey Tural, Canan oğlanımız, gəncimiz, gəl, yaxın gəl. Kameraya bak. Ürək sözləri təbriklərində ama hara verməlisən gücü? Buyur. Bugünkü təşkilatçılarda hərkiz bir şəkildə. İndiki dövrdə yəni inkişaf edən bokslar, açılmış bir zalda uşaqların yetişməsi və gələcək uğurlu olması bizim üçün vacibdir. Mən inanam ki, bugün Naib müəllimə çox təşəkkür edirəm. Onun inanam ki, onun zalda da uğurlu olacaq, onun olacaq tələbələrdə gələcəkdə Azərbaycan adı yuxarı qalır. İnşallah. Mənim adım İslamdır. Familiyam İbrahimovdur. Üçüncü sinifdə oxuyuram. Neçə ildir mənlə məşğulsun? Üç ildir. Üç ildir. Hansın, elə mi? Alqışlar. Təbrik edirəm, hamı salamlayıram buradakıları. Dəvətinizə görə çox sağ olun. İnşallah uğurlar arzu edirəm. Nail müəllim əziyyət çəkən müəllimdir. Mənim yanımda da çalışır, bir yerdə çalışırlar. Elə mən Ukraynaya hazırlaşmama, yarışmama da sağ olsun əziyyəti böyük olur. Məndən bir hazırlaşır, kömək edir. Paralarda, lapada, belə köməkli çox. İnşallah inanıram ki, bundan sonra da yaxşı olar, gələcək tələbələr hazırlaşdırar. İnşallah gün o gün olsun bu komandanın gələcək adı var, Qarabağ İdman Klubu. İnşallah Qarabağda da bunu qeyd eləyərik ki, qışarq bilən ki, belə qeyd eləyərik, orada iştirak eləyərik, Allah'ın kimi. Uğurlar hazırlayın sana, uğurlu olsun. Nəticələr yüksək olsun, inşallah yüksəklərdən işləyir. İnşallah. Təbii ki. İndi isə istəyirəm Alpaqut İdman Klubunun baş məşqçisi Rafiq müəllimi. Alqışlarınızla bəlkə. Hoş gəlin Rafiq müəllim. Siz buyur məni bura gələnlər, görəm ki, Nail müəllimlər və burada digər əziyyət çəkənlər çiyin-çiyinəsiniz. Çoxdan gəlmişsiniz sizdən. Elə isə dostluqdan, qardaşlıqdan, yoldaşlıqdan və idmançılıqdan həqsiz olmalısınız. Buyurun. Hörmətli tədbir iştirakçıları. Hörmətli imancılar və alınlar, ilk öncə hər bəri salam deyirəm. Bu tədbirin təşkilatçısı olan vəziyyət çıxan Nail müəllimə və eyni zamanda bu idman zalına, bu kiçik kompleksin bu səviyyədə ərsəyə gətirilməsində Akşin müəllimə, Oktay müəllimə təşəkkürümü bildirirəm. Müəllimlər qurulurlar, bugün Azərbaycan Respublikasında idmana olan qayğıran dəstəyi hamımız şahidiyik. Bu ölkədə rəhbərlərin birbaşa tapşırığı və qayğısıdır ki, bugün Azərbaycan Respublikasında bütün növ idmanlar lazımı səviyyədə inkişaf etdirir. Burada kickboks, boks, maytay, alpaqut idman növləri tədris olunur. Bu digər saydığım idman növlərinə ola da anlayışınız var ölkəmizdə 20 il, 15 il fəaliyyət göstərən və Sovet dönəmindən bəri inkişaf göstərən boks
məşqlərindən falan anlayışınız var. İstəyərdim alfabet turan döyüş sənəti haqqında qısa araş verim. Alfabet turan döyüş sənəti ümumi türk dilli xalqlara, türk dilli respublikalara və eyni zamanda Azərbaycan xalqına məxsus olan yeganə döyüş sənəti idman mədəniyyətidir. Alfabet turan döyüş sənəti 2013-14 illərdə Azərbaycanlı Vasif Namazov tərəfindən təsis olunmuş. Bütün terminologiyası İranlı qaydaları sırf ki tam orijinallığı ilə özünə məxsus geyim formaları, özünə məxsus yarış qaydaları və s. bütün orijinallığı ilə Azərbaycana və türk dünyasına məxsus olan bir idman növüdür. Alfabet turan döyüş sənətinin terminologiyası divan lüğət türkdən götürülmüş qədim göç türklərin dilində olduğu üçün bugün bütün türk dilli xalqlar bayaq qorladığı kimi alfabet turan döyüş sənətini öz ortaq idman mədəniyyəti kimi qəbul edirlər. Alfabet Federasiyasının, Dünya Alfabet Federasiyasının mərkəzi Azərbaycanda yerləşir. Azərbaycan Alfabet Federasiyasının 50-dən çox filialı və qurumları var və Dünya Alfabet Federasiyasının ümumi dünyada 33 nümayəndəsi təsis olunur. Bir çox beynəlxalq yarışlar, 2 dəfə Avrasiya Kuboku, 2 dəfə Dünya Kuboku və 1-ci Dünya Çempionatı həyata keçirdi. İnşallah bu ilin noyabr ayında Sərhədçi Ali və İdman Kompleksində Alfabet turan döyüş sənəti üzrə 2-ci Dünya Çempionatı həyata keçirəcək. Burada iştirak edən müəllimləri, idmançıları, qonaqları noyabr ayında Alfabet üzrə Dünya Çempionatının açılış mərasimində gözləyir. Hər bir salam edirəm, bir daha edirəm. Dediyim kimi, tədbirimizin rəsmi və səmimi hissəsi burada başa çatır. Mən aparıcı jurnalist Fərdən Üzənirizi çalışdığım qədər bugünkü tədbiri necə sizin xatirinizdə qaldı bilmirəm. Ümid edirəm ki, məndən narazı qalmadınız. Hər zaman xoş tədbirlərdə görüşək. Elə isə bütün idmançılara təşəkkür edirəm.